Salam dostlar, hər vaxtınız xeyir. Xiaomi telefonlarda widget bölməsinin dizaynını necə dəyişdirə bilərik? Bunun üçün ayarlara daxil oluruq. Amma Mi Launcher'ın versiyasını güncəlləməsini silmək lazımdır. Onun üçün bildiyiniz kimi Mi Launcher'ın versiyasını silsək tətbiqlərin yeri dəyişəcək. Onu istəmiriksə ayarlardan telefon haqqında bölməsi yedəklə və bərpa et yeri var, bölməsi var. Bura daxil oluruq və mobil cihaz. Bura daxil olanda ola bilsin sizdən bəzi icazələr istəsin. O icazələri veririk və gözləyirik bir neçə saniyə və bunları deaktiv edirik. Digər sistem tətbiq məlumatını da deaktiv edirik və digər sistem tətbiq məlumatı ox işarəsi var. Ona basırıq, aşağı düşürük. Buradan sistem başladıcısını yedəkləyirik. Sonra isə geri çıxırıq. Buradan aşağı düşüb tətbiqləri idarə et. Sistem. Sistemdən burada güncəlləməni kaldır olacaq və ya güncəlləməni sil. Prostu mən sadəcə güncəlləməsini silmişəm. Siz bunu siləcəksiniz. Və kanalda paylaşılan videonun açıqlama bölməsində və şərhlərdə linki qoyacaq. Və kanalda bir Mi Launcher'ın yeni versiyası olacaq. Onu yükləmək lazımdır. Və yükləndi. Və bundan sonra geri çıxırıq. Gözləyirik bir neçə saniyə. Və açıldı. Tətbiqlərin də yerlərini geri gətirmək üçün ayarlardan telefon haqqında bölməsi, yedəklə və bərpa et, mobil cihaz burada ikinci bölmə var, bərpa et. Bərpa et bölməsinə gəlirik və yedək aldığımız tarix 10 mart 1953. Bunu bərpa etdirik. Tamamla. Və gördüyünüz kimi tətbiqlərin yeri gəldi. Və basılı saxlayırıq. Buradan widgetlər bölməsi var. Burada daxil oluruq. Və gördüyünüz kimi yeni dizayn əlavə olunubdur. Bunu əlavə etdik. Burada saat widgetləri var. Üstünə basıb sağa çevirəndə başqa dizaynda olan saatlar gəlir. Burada başqa widgetlər var. Burada da başqa widgetlər var. Bəzi cihazlarda ola bilsin bu widgetin yeni dizaynı olsun. Bəzilərində yoxdur. Ona görə bu Mi Launcher'ın yeni versiyası var. Ən aşağıda da bunlar var. Hava proqnozu var. Və digər deyəcəksiniz ki, bəs digər widgetlər hara getdi? Bura gəlirsə çox widgetdir tətbiqlər bölməsinə. Hamısı basırsınız. Və aşağıda Android widgetlər yazılıb. Ora giriş edirik və görürsünüz kimi digər lazımlı widgetlər buradadır. Bəzi cihazlarda bu yeni dizayn widgetlər gəlməyə bilər. Mi 11-də test edildi, gəldi. Redmi 9-da test edildi, olmadı. Note 11-də yükləndi, test edildi, yüklənmədi hətta. Bəzi cihazlarda yüklənə bilər. Bu istifadə edilən telefon Note 9 Pro-dur. Note 9 Pro-da işlədi. Digər cihazlarda da işləyə bilər, işləməyə bilər. Ona görə yoxlayıb test edin və şərhlər bölməsində bildirin.